Salam Ermənət izləyicilər, sabahınız xeyir olsun. Oktyabr ayının 2-sində Ordubad rayonunun TV kəndindən görüntülərimiz. Bir dəqiqə bundan əvvəl elə bir ildırım çaxdı ki, indiyə qədər mən elə bir çaxış eşitməmişdim, görməmişdim. İynətlər sürçdü, mən də qaçdım evin divarına sığındım. İndi o təpələrə getmək səsindir, hava çox elektrikləşib, yoğunlaşıb. Səsi çıxacaq ara düşüb o öldürüm. Az qala atom bombasının səsi qədər səs çıxartdı. Oh! Məhlənin bütün malları qoşulub bir-birinə gedir, mən biraz yubanmışım. Torqutun özü də dayanıb ora ki, malları bir-birini helləyib bayadan aşağı salmasınlar. Mən deyil ora qədər çatdıra bilsəm. Bəsdir, yenə gəldi ildirim, yenə guruldu odur. Təpələrə getməyə qorxuram. Oh! İnəklər də getmir, əvəzsizdir. Safir suzub. Şəncülümü həmişə tövlədə, vedrədə vermişik. Bəlkə də alışıb, elə bilir, yenə ona su təklif edəcək. Kəfşənə çölə bayra getdin, dərə təpədən içməlisən. Yadında saxla. Dərə qoxanaqdır deyənə içmir. İnsafın olsun, gəl düş yola. Gürcür baba gəldi. Şəncülüm çox həvəssiz gedir, gələk inəyin üzünə xoş davranmayasın. Elə düz edirlər ağzından çəkirlər kürəyini. Yaxşı bir ağaç götürdüm, vurmasam da qorxudacaq. Yerlər nə yaman süzmüşmüş. Dərədə də su var idi. Qoxanaq buna görə içmədilər. Ha! Ha!
Oktyabr ayı bizim üçün çətin olacaq. İnəklər hələ alışmayıb örüşə. Yaxşı yağış da yoxdur, o tələfi istəsin. Gönülsüz gedirlər, evdə də üzünə xoş baxmışıq. Yerəbilir ki, qaydan kimi o tələfi təşəcək qarşısına. İrvanla da çəpək verəcək. Yox, Şəngülüm, geçmiş olsun o günlər. Şəngülüm buradan axıq dolağa gedəcək. Dünən elə getmişdi. Yox, deyəsən, ağlan. Ah! Ah! Çox möhkəm yoruldur. Əvvəl belə qorxmazdım. Artıq ildırıma qarşı mənə bir qorxu gəldi. Olama incə getmirlər, deyəm onlar. Oh! Qutlar dağın göy dağ istiqamətində, gəmi qayı istiqamətində çox qaralıb. Elə həmişə elə olur. Cibi dağlarında çox vaxt bulutlar seyrək olur. Göy yorulduyanda da həmişə deyirlər ki, göy dağa, göy dağa get. Ora neytral da çox çət yoxdur. Boşluq ərazi deyirlər ki, getinə azarım var. Bezarım var tək ora, doğrudan yağışdan, qardan. Hava buluddudur, dünən sərin idi, bugün bürcü kimi idi. Yəqin elə ona görə də buluddaşma başlayıb. İnəkləri necə ötürürəm orada durur. Çox təmbəlin idi. O gəldikdən açırım, sonra qayıdım, vaxtım yoxdur. Həbif dəngələrini hələ indi gətirir. Elə buradan ötürsən, bəs eləyər. Qoşulub bir-birinə gedəcəklər. Gecə küləyə əsib dəvizlərdə də azdan çoxdan nə var töküb, ancaq vaxt yoxdur ki, gedək onları toplayaq. Üstündən bir gecə geçdi sənə deyil. Bir qaban var, bütün dəvizlərin dibini sülənir. Saat səhər səhər 8-in yarısı, 1 saat vaxtım qalıb. 5-6 dəqiqə evdə satarım, çox uzağa getmədim. Yarım saatda da nəsir bazı. Sağ olun, hörmətli izləyicilər, növbəti videolarda görüşərik. At qaya. Uşaq vaxtı belinə çox minmişik, 5-6 nəfər. Ağzından da çox incitmişik, ancaq yerindən tərpənməyib, şərpənməyib.